Salam, Qobuda belə bir evin çəkilişinə gəlmişik. Təmirsiz ev, çıxarışlı, kopçalı, yola yaxın. Asfaltla məsafəsi 450 metr. Burada kiçik hissəsi balkonu var. Yolu götürüm. Buradan asfalt görünür. Buradan da bu qədər məsafəsi var yola. Ev bu qaydada satılır. Ev təmirsiz də olsa sanki bir huzur var. Çox şirin bir çertordur. Burada belə bir otaq. Zövqə görə mətbəx də ola bilər, salon da ola bilər. Alan adamın öz şəxsi işidir. Digər otağımız da burada yerləşir. Burada da bir otağımız var. Bura biraz genişdir. Yəqin ki zal hissəsidir. Digər otağımız da burada. Ara məsafələri də var. İstəyənlər müraciət eləyə bilər. Qiymətlə bağlı WhatsApp-a yazaram. Digər çəkilişlərlə bağlı da WhatsApp-a yaza bilərsiniz. Sağ olun.